Salam hörmətli izləyicilərimiz, öncədən kanalımızı bəyənib, abunə olmağı və paylaşım etməyi unutmayın ki, Milli TV kanalına sizlərə hər gün yeni və maraqlı xəbərlər gəlsin. Bugün bir qrup media təşkilatçısı Milli Məclisin qarşısına toplaşaraq, Milli Məclisin müzakirəsinə çıxarılan media haqqında qanun layihəsinə etiraz etmişlər. Etiraz aksiyasında jurnalistlər, Azərbaycan Respublikasının media haqqında yeni qanununda jurnalistlərin fəaliyyətinə tətbiq edilən məhdudiyyətlərə etirazlarını bildirmiş və qanunun hazırki layihədəki kimi qəbul olunmasını azad mətbuatın boğulması kimi səciyyələndirmişlər. Qeyd etmək istəyirik ki, hal-hazırda Milli Məclisə təqdim olunmuş və bugün deputatların müzakirəsinə çıxarılmış 9 bənddən və 78 maddədən ibarət olan media haqqında qanun layihəsi açıq-aşkar jurnalistlərin hüquqlarına əngəllər yaradacaq və ölkədə müstəqil medianın fəaliyyətinə bir çox məhdudiyyətlər tətbiq olunması üçün əsas olacaqdır. Hesab edirəm ki, hal-hazırda müzakirəsi gedən media haqqında qanun layihəsi azad mediyaya, söz azadlığına qətiyyən dəxli yoxdur. Daha dəqiq desək, Azərbaycanda söz azadlığının, medianın məhdudlaşdırılmasına hesablanmış bir qanun layihəsidir. Burada nə bizim anayasamızın bəlli əsaslandıra bilərsiniz onu ki, nəyə əsasən oxumusunuz, hansı maddələri nəzərdə tutursunuz? Burada demək olar ki, bir neçə ümumi maddəli çıxmaqla heç birinin söz mətbuat azadlığına dəxili yoxdur. Bir oxumusun sənin qanun layihəsini? Oxumuşam, qanun layihəsini oxumuşam belə. Neçə maddədən ibarətdir? 78 maddədən ibarətdir, 9 fəsildir. Söhbət ondan gedir ki, yəni belə deyək, onun maddələri, detalları ilə hesab edirəm ki, varmağa ehtiyac yoxdur. Niyə, etiraz edirsiniz, Azərbaycan biz onları deməliyik. Konstitusiyasında təsbit olunmuş söz azadlığı. Azərbaycan 2001-ci ildə Avropa Şurasına daxil olarkən götürdüyü söz media azadlığı ilə bağlı bəlli öhdəliklər var. Avropa Konvensiyası, Venesiya Konvensiyasının hansı ki bunları Azərbaycan bir dövlət olaraq öhdəlik götürür. Konvensiyalar təsbit olunmuş, bəlli maddələrin hamısına ziddir və hesab edirəm ki, bu qanun layihəsi elə günü bugün iki müzakirə olunmadan geri qaytarılmalıdır. Bu qətiyyən qəbul edilməzdir. Azərbaycanda söz mətbuat azadlığının yumuşaq desək məhdudlaşdırılmasına istiqamət edir. Nədir də məhdudlaşdıran? Zəhmət olmasa onları bir-bir deyin. Sizin etiraz elədiyiniz nələrdir? Onları deyin zəhmət olmasa. Etiraz elədiyim yerdə, bilirsiniz bu qanun layihəsindən belə görünür ki, Media İnkişaf Agentliyi Azərbaycan media quruluşlarına özünün yerlərdəki təşkilatı, idarəsi kimi baxır. Belə bir baxış var. İstər jurnalistlərin, media subyektlərinin bəlli o reyestrə salınmasından yeni xəbər oq saytıdır. Söhbət təkcə yeni xəbər oqdan getmir. Ümumiyyətlə biz Azərbaycan mediasından yanayır. Azərbaycan mediasından ötürü savaşırıq. Bunların məqsədi pullu adamlar mediada olmalıdır. Pulsuz kasıb adamlar olmamalıdır. Məqsəd budur. Yəni sənin bu günlərin bəlkə peşəkarlar və qeyri peşəkarlar. Yox, belə deyil. Niyə? Onların sırasında qeyri peşəkarlar da var. 40 günün içində yaradılmış sayta dövlət 3000 pul verir. Xəbəriniz var mı? Bəli. Elələri var ki, məsələn, Əli Həsənovun vaxtı ilə maliyyələşdirdiyi saytlardır. Yəni, bir vasitə bu gün yenə maliyyələşirlər. Bəs yaxşı Əli Həsənov niyə getdi? Xeyri ola getdi. Niyə vurdun onu? Sən düzəltməyəcəkdinsə bu məsələni niyə elədin? Eləmi? Vurmayaydın, işləyirdi, bundan da yaxşı işləyirdi. Mən ki, mən Əli Həsənovla həmişəyim olmuşam. Onlar atdığı addımlara, onun mediyaya gətirdiyi yeni o qaydalara mən həmişə əleyhinə olmuşam bunlar. Hər kəs də indi bilir, azdan çoxdan tanıyanlar da var. İndi bura gəlməkdə məqsədimiz odur ki, burada o qanun layihəsi qəbul olunmasına biz etiraz edirik, narazıyıq. Orada indi hamısını burada sadalamaq vaxt aparır. İnşallah bundan sonra da bizim aksiyalarımız, yəni etiraz aksiyalarımız davam edəcək. Bu günlərimi belə götürək. Hazırlıqsız oldu, yəni birdən-birə verilmiş qərardır. Kim sosial şəbəkədən oxudu, gəldi. Hər hansı müraciətiniz varmı parlamentə verməyə? Mənim parlamentə müraciətim oldu. Orada bir baxsınlar, bir obyektiv bir addım açsınlar. Onlar bilsinlər ki... Bugün qəbul olacaq, bilirsiniz. Bugün müzakirəyə çıxarılacaq. Bəli, bugün müzakirəyə çıxarılacaq. İçin oxunuşdur. İndi biz növbəti 3-5 gündən 4 gün müddətin olunca, 4 iclas. Ona kimi biz daha çox olmalıyıq, daha çox gələcək. Çoxları gələ bilməzdi, çatdıra bilməzdi. Yəni,
Xəbərsiz oldular. İşdən bilən elə yarım saat, 15 dəqiqə əvvəl filan gəldi. Mən yenə deyirəm, bu qanun layihəsi həyata keçirilməməlidir. Bəli, Milli Məclis buna səs verməməlidir. Bunu ümumiyyətlə geri qaytarmalıdırlar, geri verilməlidir. Çünki bu qanun layihəsinin işçi qrupunu biz tanımırıq, kim tərəfindən bu layihə ortaya qoyuldu. O məmurdu, nədir? Mən hesab edirəm ki, orada jurnalist iştirak edəmir. Qanun layihəsinin bu hazırlanmasında işçi qrupu deyilən sırada jurnalist deyilən bir şey olmuşdu. Bunu mən tam əminliklə deyirəm. Tam olaraq bir neçə vaxtda misal çəkə bilərsiniz ki, hansı bir sizcə elə hamısı düzgündür. Yox, elə yox. Konkret, bax, mən də bayaqdan onu deyirdim. Konkret bir maddənin adını çəkir. Məsələn, oranın registrasiyasından keçməmişsən, hansısa bir tədbiri çəkmək, hansısa bir tədbiri qatırmaq səlahiyyətin olmayacaq. Hansı ki, sən obyektiv jurnalistsən, sən bunu daha yaxşı işıqlandırırsan. Sənə olan istəmir etsin. Niyə? Qapalı şəkildə özləri bildiyi kimi idarə etsinlər. Yəni, formata salın, A2 format, A3 format öz çərçivəmində salınır, ondan da idarə edilir. Məsələ bundan ibarət. Dünyanın heç bir ölkəsində, nə ən geridə qalmışında, nə ən inkişaf eləmiş sivil dövlətlərdə belə mətbuata pul ayrılmır. Təbii. Yalnız reklam vasitəsi ilə ki, reklam haqqında qanunlar var, o reklamlardan bəhrələnərək işçilərinin kateqoriyalarına görə məvacib verir. Və heç bir işçi məcbur deyil ki, 24 saat otursun, hansısa redaksiyada tərpənmədən yazsın və ya küçədə bir aksiya varsa, o dövlətin himayəsindədirsə getsin, deyilsə getməsin, dövlətin himayəsində deyilsə bizim kimi müstəqildə o işqlandırsın. Hal-hazırda Azərbaycan mətbuatı bir qrup küçədə işləyən mətbuat nümayəndələrinin çiynindədir. Elədimi? Təbii. Və təbii ki, bunlar da həmin qanunda öz əksini tapmalıdır. Əlbəttə ki, küçədə işləyənlərin küçə uşaqları deyil, peşəkar olması fərqi ilə. Sizin dedikləriniz heç bir orada nəzərə alınmıyor. Yoxdur orada, onun arxanı olur. Orada yoxdur. O dediyiniz, o bir şey, o demokratik bir qayda olur, yoxdur orada, onun arxanı olur. Mən də yoldaşlarımın dediyinlə tam şəkildə razıyam. Və hesab edirəm ki, mətbuata diqqət müsbət olmalıdır. Mətbuat ölkənin tarixin gələcəyini yazır və bu tarix elə yazılmalıdır ki, həssas, dəqiq, səlis və bizdən sonraki nəsillər də bu yüksək səviyyədə olduğu kimi oxuya bilsinlər. Belə bir səviyyədə, bu səviyyədə Milli Məclisdə qanun qəbul edilməsinə mən yox deyirəm və tələb edirəm ki, müstəqil Azərbaycan Respublikasının vətəndaşı olaraq, jurnalist olaraq xahiş və tələb edirəm. Milli Məclis bu qanunu qəbul etməsin. Bu qanunda irəli sürülən müddəalar yerində deyil, mən həmin müddəalara etiraz edirəm. Yox,